Apple sevərlər Apple şirkətinin mart ayında yayımladığı Apple kredit kartı haqqında yəqin ki, çoxlarının xəbəri var. Artıq avqust ayının sonlarında Apple şirkəti kredit kartlarına başvurmağı açıqladı və başvurduqdan həmən 5 gün sonra sizə yeni bir Apple kredit kartı gəlir. Bu barədə sizə məlumat çəkmək istəyirəm, çünki sonuncu dəfə kredit kartı haqqında məlumatı American Express-in Business Platinum kredit kartım haqqında, yəni 1 milyon dollar limiti olan kredit kartım haqqında video çəkmişdim. Bu dəfə isə Apple-ın yeni bir kredit kartı və yəni review-lara və design review-larına baxdıqda hətta sizə deyə bilərəm ki, 90% üzərində müsbət rəy alan kredit kartı haqqında məlumat vermək istəyirəm və sizə göstərmək istəyirəm bu kredit kartını. İlk öncə kredit kartına necə başvurmaq haqqında izah edeyim. Birinci yol Apple Wallet proqramını istifadə edənlər çox güman ki, bilirlər. Amerikada yaşayanlar bunu çox istifadə edir. Hətta Azərbaycanda yaşayanlardan da dost tanışlarım arasında Apple Wallet proqramını işlədən var. Hansı ki, bu proqramla siz hər hansı bir məhsulu aldıqda terminala bu telefonu yaxınlaşdıraraq yəni aktivləşdirə bilərsiniz, ödəniş həyata keçirə bilərsiniz. Burada sizin bütün kredit kartlarınız və ya kupon kartlarınız, hər hansı bir reverse kartları, yəni ki, membership deyirlər də, üzvlük kartı, məsələn, Azərbaycanda bəzi mağazalarda var, kartlar paylanır. Orada hansı ki, sizin nə isə aldığıda bal, xallar yığılır. Burada da elə bir point kartlar olur, reverse kartlar olur. Bunlar kimi Apple Wallet proqramına da siz bunları əlavə edə bilərsiniz və çox asanlıqla kartlarınız, fiziki olaraq kartlarınız sizdə olmasa ödəniş edə bilərsiniz. Və siz bu kartı əldə etmək üçün Wallet proqramına girib oradan plus işarəsini seçərək, yəni əlavə işarəsini seçərək yeni bir Apple kartı əlavə Apple kartına başvura bilərsiniz. Orada görəcəksiniz Apple kartını başvur deyə. Başvurursunuz. Burada sizə kartı nə ilə, yəni nəyə görə verirlər? Sizin illik gəlirinizə görə, kredit skorunuza görə, xərcləmələrinizə görə sizə kredit limiti və kredit faizi verirlər. Əslində gözlədiyimdən də çox yüksək faizlə kredit kartı veriblər. 25% kredit kart veriblər, amma gözlədiyimdən çox aşağı, yəni hətta deyə bilərəm ki, digər kredit kartlarının hamısından az məbləğdə kredit limiti veriblər, hansı ki 6000 dollar kredit limiti veriblər. İndi isə kartı göstərim sizə və necə istifadə olunma qaydasını göstərəcəm. Apple-ın kredit kartı belə bir zərfin içində gəlir. Təbii ki, bunu göndərəndə hər hansı bir başqa bir zərfin örtüyün üstünə qoyub göndərirlər. Amma içindən belə bir Apple-dan gələn sizə ancaq budur. Və üstündə Apple loqosu və sadə bir görünüş. İçində belə bir rəngarəng örtük var. Hansı ki, içində də Apple-ın kredit kartı var. Burada Apple-ın kredit kartı çox qəşəng dizayn olunub. Hansı ki, burada ancaq sizin adınız, Apple loqosu və chip, hər zamanki kimi chip var. Arxa hissəsində isə Goldman Sachs bankın adı və MasterCard yəni kart provider-ının adı var. Və kart çox çətinliklə əyilən bir kartdır. Titanium kartı adlanır və belə bir maraqlı səsə malikdir. Kartı üz görünüşü çox super sadə və çox super təhlükəsizdir. Çünki heç bir rəqəm, heç bir təhlükəsizlik kodu, heç bir tarix yoxdur. Ancaq bu gördüyünüz belə bir sadə kartdır. Kartın rəqəmləri kartın üzərində rəqəmlərin olmaması o demək deyil ki, kartın rəqəmləri yoxdur. Hansı ki, burada kart informationa girdikdə siz bu kart haqqında məlumatları görürsünüz. Burada kart informationa girdikdə məlumatları görəcəksiniz. Mən indi girmirəm. Sonra kartı sizə yeni kart gəldikdə, yəni heç aktivləşməyən, heç bir xərcləmə olmayan kart gəldikdə bu hissə, görünən bu hissə ağ rəngdə olur, dümağ, hansı ki bu kartın
öz rəngi kimi. Amma siz bunun üzərindən xərcləmələr etdikdə, yəni ki, məsələn, benzin alırsınız günlük istifadədə və ya digər hər hansı bir xərclərdə istifadə elədikdə, qida aldıqda və ya nəsə aldıqda, sizin artıq bu kartın üzəri rənglənməyə başlayır. Bu o deməkdir ki, siz müxtəlif yerlərə telefon, Apple-dan istifadə edirsiniz, yəni kartdan istifadə edirsiniz. Bəs bir dənə də sual yaranır. Kartın, məsələn, kart ancaq Apple Pay üçün durmur. Xeyr, digər Android və Samsung Pay və digər ödəmə yerlərində də istifadə olunur. Hansı ki, onlar üçün də instruction qaydaları var. Mən Apple üçün göstərəcəm, aktivləşdirmək üçün nə edirik. Aktivləşdirmək üçün yəqin ki, AirPod-ları olan və ya digər Apple avadanlıqları olanlar bilir. Bura yaxınlaşdırırıq. Yaxınlaşdırdıqda belə bir maraqlı hissə var. Hansı ki, burdan göstərim sizə. Görürsünüz yəqin ki. Burdan Activate Card eləyirik. So, card is ready. So, aktivləş istifadə eləmək üçün hər zaman burdan seçim eləyə bilərik. Bəs ödənişləri necə görürük? Məndə limit görürsünüz, 6000 görmürsünüz. 5800 5898 dollar qalıb, 101 dollar istifadə eləmişəm. Dünən də müəyyən məbləğdə pul ödəmişəm. 383 dollardı, səhv eləmirəmsə, ödəmə eləmişdim. Çünki çox xərcləmişdim. Xərcləmə yerlərini burada göstərir. Hara xərcləmişsiniz? Jones, məsələn, mağazada bu 383 dollar dünən ödədiyim məbləğdir. Mobil pay, benzindir. Bu da benzindir. Bunlar hamısını göstərir. Yəni, Macy-dən nə qədər alış-veriş eləmişəm, haradan nə almışam, hamısını burada göstərir, baxa bilərsiniz və ya kart məlumatlarına da baxa bilirsiniz. Kartın, yəni, o ki, qaldı kartın dizaynına, dediyim kimi çox sadə, qəşəng dizaynı var. Hansı ki, burada Apple loqosu çox, yəni, mən Apple-dan belə dizayn gözləmirdim açığı, çünki son vaxtlarda Apple-ın çıxartdığı məhsullar çox da yəni xoşa gələn dizaynda deyildi, amma bu kart həqiqətən çox qəşəng kartdır. Həmçinin mən belə bir kartları saxladığım yəni RFC Security Wallet-im var. Burada bütün kartlarım olur. Bütün kartlarım yox, bəziləri var. Bunlar da yəni bu kartda digər kartlar kimi, məsələn Discover kartı kimi eyni ölçüdədir. Yəni adi kartla eyni ölçüdədir. Yəni heç bir fərqi yoxdur ilk dəfə. Gələk bu kartın fiillərinə, hansı ki sizə sizdən bu Apple nə qazanır? İlk öncə deyim ki, annual percentage, yəni faizi çox yüksəkdir. Percentage rate çox yüksəkdir. Hansı ki normal kartlarda 17-18% olduğu halda burada 25%dir. Bu mən şokdayam ki, bu qədər yüksək faizlə kart verirlər. Amma bunları avoid eləmək üçün, yəni ödəməmək üçün hər ayın sonunda nə qədər xərcləyirsinizsə kartdan, hər ayın sonunda həmin pulu yerinə qoysanız heç bir faiz ödəmirsiniz. Yəni bunu nəzərinizdə saxlayın ki, Amerikada kredit kartlarında əgər ay sonunda bağlasanız heç bir faiz ödəmirsiniz. Hətta sizə reverse yığılır, yəni cashback verilir. İndi cashbacki də Apple-ın cashbackində izah edəcəm. Cashback yığılır, yəni il sonunda və ya 6 aydan bir sizə həmin cashback-i verirlər. O da məsələn deyə 1000 dollar 1%-lik cashback 1000 dollara 10 dollar cashback demək. 100 dollara 1% 1 dollar cashback deməkdir. Yəni 1 ildə 100 dollar xərcləmisiniz, 1 dollar sizin hesabınıza geri qaytarılır. Sizə elə bil kartından istifadə etdiyiniz üçün hədiyyə kimi belə bir şey deyir. Reverse yəni. O ki qaldı Apple cashback-ləri. Apple cashback-i yəni daily cashback-dir. Bu çox yaxşı bir şeydir və ilk dəfədir ki mən də bunu eşidirəm. Çünki Apple-da belə bir şey, ümumiyyətlə heç bir kartda belə bir daily cashback-dir, yəni günlük cashback deyilən bir şey yoxdur. Məsələn, mən dünən bir dənə telefon aldım və həmin telefon, məsəl üçün deyirəm, həmin telefonun cashback-i, yəni mənim o pulum bu gün hesabıma oturacaq. Məsələn, 1000 dollarlıq bir telefon aldım. Apple-dan alıramsa, Apple telefonu alıramsa, 500 dollarlıq telefon, 1000 dollarlıq telefonda
10 dollar Apple 3% verəcək Apple'dan nəzə alınan 30 dollar mənim hesabıma sabahı gün geri oturur. Bu yəni qismən də olsa yaxşı bir şeydir. Həqiqətən usefuldur, amma bir gün oturması daha yaxşıdır. Gəlir cashback faizlərinə, harada nə cashback faizləri var? Bütün xərcləmələrdə, yəni kartdan nə alsanız 1% cashback günlüyü var. Yəni sabah sizin hesabınıza geri oturur. Bu çox super bir şeydir. İkincisi, bütün Apple Pay, yəni ki, iki dəfə buradan kliklədikdə, burada aldığınız bütün məhsullar, yəni bu kartla aldığınız Apple Pay ürünlərinə 2% cashback var. Və bu da yenə deyirəm, sabahı gün hesabınıza oturur. 1 milyon da xərcləsiniz bir gündə, yəni sizin hesabınıza sabahı oturacaq. Bütün Apple mağazalarında sizin xərcləmələriniz Apple, yəni mən inanmıram ki, kimsə o qədər Apple məhsulları alar, hər gün gedib Apple məhsulu alan yoxdur, amma bütün Apple məhsullarını aldıqda 3% sizə cashback olur. Məsələn, kompüter lazımdır, telefon lazımdır, AirPod lazımdır, nə bilim, case lazımdır, nə lazımdırsa 3% sabahı gün hesabınıza oturur. İkincisi, dediyim kimi, Apple'ın rate-i, yəni faizi çox yüksəkdir, hansı ki, yenə deyirəm, bir ay ərzində bağlasanız heç bir faiz ödəmirsiniz. Bir ay keçsə faiz ödəyəcəksiniz. Bu çox yüksək faizdir. Bunu avoid eləmək üçün siz ayın sonunda bağlayacaqsınız. Və Apple sizə yəni baxdığım qədərilə digər kartlardan alış-veriş, online transaction, yəni xaricə transaction və ya hər hansı bir transactionlarda faiz tuta bilir. Amma Apple'da heç bir xarici transactionlarda faiz tutmur. Bu çox qəşəng bir şeydir, çox xoşuma gəldi. Burada maraqlı olan buradakı rəngarənglikdir. Bundan sonra maraqlı olan şeylərdən biri də girdik. Burada sizin ödənişlərinizi müəyyənləşdirə bilərsiniz. Yəni nə qədər ödəmək istəyirsiniz, bunları müəyyənləşdirə bilərsiniz. Həftəlik nə almışsınız, bütün transaksiyonları görə bilərsiniz. Daily cashback nə qədər pul sizə qayıdır, bunları görə bilərsiniz. Hara nə pul xərcləmişsiniz, yeməyə, food drink 48 dollar məsələn. Nəyə nə qədər xərcləmişsiniz, bunları sizə göstərir. Bunun təhlükəsiz olması, yenə dediyim kimi, burdan hər bir şeyi görürsünüz, nəyi, yəni nə sizə yaddırsa, nəyi ilk dəfədir görürsünüzsə, almamışsınızsa, siz oradan həmən transaksiyanı cancel eləyə bilərsiniz. Həmçinin Apple Pay-dən, Apple Wallet-dən siz kartınızı deaktiv də eləyə bilərsiniz. Yeni kart sifariş də eləyə bilərsiniz. Həmçinin burada faizi də göstərir, nə qədər, neçə faiz siz ödəməlisiniz. Burada məndə faiz olmadığı üçün heç nə göstərmir və ödəmələri göstərir. Statement hələ yoxdur. Daily cash nə qədər pul qazanmışam indiyə kimi. 9 dollar 74 cent indiyə kimi pul geri gəlib hesabıma. Bunlar çox önəmli şeylərdir əslində. Yəni, çox qəşəng future-lardır. Elə indicə videonu çəkə-çəkə gördüm ki, ödəmə 101 dollar ödəyə bilərəm. Və klik elədikdən sonra ödədim və kartın rəngi gördüyünüz kimi ağ oldu, hansı ki bayaq belə bir rəngarəng bir rəngə çevrilmişdi. Ödəniş elədikdən sonra ağ oldu. Burada görürsünüz 101 dollar indicə 3 dəqiqə əvvəl ödəniş elədim. Bu da burada düşüb. Əgər işi varsa, hər hansı bir işini həmən Apple-a deyə bilərəm. Burada Apple-ın mesajlaşma bölümündə Apple-dan mesajlarım var. Apple-ın kredit kartlarında rating, yəni faiz dərəcəsi çox yüksəkdir. Kredit kartının faiz dərəcəsi, əslində faiz dərəcəsi o qədər, o dərəcədə sizin xərcləmənizə və kredit tarixçənizə təsiri yoxdur. Çünki mən reviewlara da baxıram, çox adamda eyni faiz dərəcəsidir. 24.5, 24.9-dur hamıda ya da 23.9. Və kredit limiti sizin gəlirinizə və kredit tarixçənizə aidiyyatı var. Bunlar Apple, yəni bunlar haqqında açıqlama verəndə yəni demişdi ki, biz çalışacağıq aşağı faiz dərəcəsi olsun, amma bu o qədər də olmadı. Amma Apple-ın söz verdiyi kimi kredit kartlarında heç bir limitin, heç bir
fee-nin, yəni əlavə ödənişin olmayacağını demişdi və hal-hazırda da heç bir illik pul ödəmirik bu kartda və ya foreign transaction, yəni xarici ödənişlərdə, yəni mən getdim hansısa xarici ölkəyə, orada ödəmə elədim. Orada heç bir əlavə fee ödəmirəm, əlavə pul ödəmirəm buna görə, yəni xaricdə xərcləmələrə görə və ya digər xərclərdə, yəni gecikməyə görə heç bir pul ödəmirəm. Ancaq orada o halda pul ödəyirsiniz ki, heç yəni pulu ödəməsəniz, yəni sizə verilən tarixdə pulu ödəməsəniz, buna görə əlavə pul, yəni əlavə faiz gəlir. Amma yenə də gecikməyə görə əlavə pul ödəmirsiniz. Məncə çox ideal bir kartdır, çox istifadəyə dəyər bir kartdır. Amerikada yaşayanlar üçün tövsiyə olunan bir kartdır. Yəni çünki bu kart olub telefon sizdə olmasa və ya telefon olub telefon da kart da başqasında olsa, sizin üzünüz olmasa və ya barmaq iziniz olmasa istifadə etmək mümkün deyil. Bu çox təhlükəsizliyinə görə, təhlükəsizliyə görə çox qəşəng bir ideyadır. Yenə də videonu izlədiyiniz üçün təşəkkür edirəm. Əgər videonu bəyəndinizsə paylaşmağı unutmayın. Çox sağ olun, təşəkkürlər.